Elçilik. Kəndin çayxanasının qarşısında oturmuş adamlar uzaqdan gələn atını görüb, pür diqqət gələn adama baxdılar. Bu kəndin adamına oxşamırdı. Gələn adam 50-55 yaşlı sağlam, ucaboy biri idi. Dağ adamına oxşayırdı. Bu məkana yaxınlaşan atlı biraz aralı atı uzaqda saxlar, yüyəni qoltuğuna vurub yaxına gələrdi. Adət belə idi. Gələn atlı isə az qala atını adamın boyu bərabəri saxlayıb atdan endi. Salamun əleykum. Çayçı Qadirdən başqa kimsə gələnin salamını almadı. Bu kətdə Sabir kişinin evi hansıdır? Sabir kişi kəndin ən baməzə adamlarından idi. Hamı onun söhbət və zarafatından öz nəsibini almışdı. Qalmışdı qonşu kəndlər. Sabir kişinin işi bağ, bostan, qarpız becərmək idi. 5 gün əvvəl bir kamaz dolu maşını doldurub 3-4 kənd o yana satmaq üçün aparmışdı. Gecəyə düşdüyündən həmin kətdə bu gələn adamın evində gecələməli olmuşdu. Allah sən xeyrə cala, görəsən o adamı indi Sabiri niyə axtarsın ki? Burada nəsə var. 5 gün əvvəl bir çoban da elə bu çayxanaya gəlib Sabiri axtarırdı. Güya bu kətdə mal heyvan sudan ucuz imiş. Onun qonşu kətdə deməsindən belə çıxmışdı ki, bu kətdə yanı balalı süd verən inək cəmi 150 manat imiş. Qadir əli ilə yaxındakı evlərdən birini göstərib, Sabirin evi odur deyib yaxındakı evi göstərdi. Amma Sabir indi evdə yoxdur. Səhər tezdən bir kamaz dolu maşına 5-6 ton qarpız yükləyib harasa getdi. Gələn atlı çayçının isti münasibətindən ürəklənib yavaşca, qardaş, məsələ belədir ki, mən 10 ilin doluyam. Sabir ki, bu barədə mənə kömək edəcəyini bizdə qalanda söz verir. Bu kətdə Güllü adlı çox gözəl qız var. Həm də işli güclü xanımdır. Həm də Sabirin xalası qızıdır. 5 kənd adlayıb bu məsələdən ötürü bura at sürmüşəm. İndi mən onu necə tapım görəsən? Telefon nömrəsini də vermədi ki, zəng eləyim. Dedi, mən telefon zad işlətmirəm. Qadir o dəqiqə məsələni nəsə əndirəvadı olduğunu anlamışdı. Necə telefonu yoxdur? Ayaqqabı alıb dəyişən kimi telefon dəyişir Sabir. Ürəyində fikirləşdi çayçı. Özü də 3-4 aydan bir telefon nömrəsini dəyişən bu Sabir deyilmi? Ürəyində Sabiri söyməyə başladı. Bax, selin Azərselin xidməti burnundan gəlsin, ay Sabir. Ay vələdüzna, yenə nə qaynatmısan deyib, yoldan keçən uşağa səslədi. Aya, get gör Sabir kişinin oğlunu bura çağır. Ya da telefon nömrəsini al, bura gətir. 10 dəqiqə keçməmiş, həmin uşaq əlində bir kağız parçası ilə geri döndü. Çayçı kağızı alıb üstündə yazılan nömrəni yığmağa başladı. Bir dəqiqə keçməmiş, telefonun o ucundan Sabirin kobud səsi eşidildi. Nə olub? Heç zat. Qonşu kətdən biri səni axtarır. Deyir, bu kətdə gözəl Güllü adlı qız var. Ondan ötürü gəlib.
Telin o tərəfində bir neçə saniyəlik səssizlik oldu. Handan hana Sabirin səsi gəldi. O bizim uşağı çağır, onu yetim qurbanın bacısı Güllünün evinə aparsın. Dalı mənlik deyil, telefonu söndürdü. Neçə dəfə təkrar yığdılarsa, açan olmadı. Çayçı əlacsız qalıb, çayxananı oğluna tapşırıb, gəl mənimlə gedək deyib, kəndin içi ilə irəliləməyə başladı. Atlı da arxasınca. Ürəyində isə ən azı 10 dəfə Sabirin əmvatına salavat çevirməyi unutmadı da. Gəl qardaş, gedək görək. Güllü nənənin evi biraz irəlidədir. Qonaq nənə sözünün fərqində oldu ya yox, onu deyə bilmərəm. Çox güman ki, oldu. Amma ümid sonda ölür və ümid sonda da öldü. Güllünün həyətinə girəndə. İndi atlı ilə çayçını biz də müşayiət edək. Əlac nə nağıl dili, pardon hekayə dili yüyrək olar. Biz də çalışaq, qısa edək. Uzun yazıları içi mən qarışıq heç Mark da dəstəkləmir. Duyurur. Çayçı Qadir taxta qapılı evin qarşısında dayanıb, ay Güllü nənə, qonağım var, deyib səsləndi. Həyət bacanı kol-kos bastığından evdən çıxan qoca arvad çəliyinə söykənə irəli yeriyəndə gələn qonağın gözü kəlləsinə çıxdı. Qarşısında üst başından kasıbçılıq yağan 95 yaşlı qarı dayanmışdı. Çayçı dönüb yerində tok vurmuş kimi donub qalan adama baxdı. Yetim qurbanın qızı Güllü budur. Müəllif Arzu Adam.